Azərbaycan Dövlət İqtisad Universitetinin alimləri Vətən müharibəsində Ermənistan ordusunun məhv edilmiş və qənimət götürülmüş hərbi texnikasının məbləğini hesablayıblar. Azərbaycan prezidenti İlham Əliyev Laçın işğaldan azad edilməsi münasibəti ilə xalqa müraciətində Ermənistan ordusunun məhv edilmiş və qəlimət götürülmüş hərbi texnikalardan adlarını və sayını açıqlayıb. Yunit in iqtisadi araşdırmalar elmi tədqiqat institutunun alimləri sadalanan hərbi texnikaların qiymətini hesablayıblar. Alimlərin əldə etdiyi nəticəyə əsasən, vətən müharibəsində Ermənistan ordusunun məhv edilmiş və qəlimət götürülmüş hərbi texnikasının dəyəri 4 milyard 8 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib fərqli sayələrdə həm ağır texnikalar sayəsində, həm belə də yüngül cisai hərbi vasitələr sayəsində, həm silah anbarları sayəsində və digər bu sahədə olan texnikaların adlarını da dəqiq deyə bilərik ki, 300 ilə yuxarı səviyyədə tanklara təxminən 370-ə yaxın, 380-ə yaxın tank məhv edilmişdir və ya da qəramət kimi ələ keçirilmişdir. Bundan başqa SC-300 zərakət komplekslərini sıradan çıxarmışdı. Bunların da məbləği olduqca böyük rəqəmlərlə ifadə olunur. Qeyd etdik ki, düzgün hərbi strategiyanın tətbiqi ordumuzun yüksək peşəkarlığı və müasir texnika və texnologiyalardan istifadə olunması nəticəsində Mürəkkəbliyevdə güclü müdafiə sisteminə malik düşmən məğlub edilib.